Bir daha salam. Bugün sizə Fabelikdən olan bu kosmetiçka haqqında məlumat verəcəm. Kosmetiçka bir neçə vaxt idi ambarda olmadığına görə bunu götürə bilmirdim. Bu dəfə də avto sifarişlə gətirdirmişəm. Xırda olmağına baxmayaraq çox tutumludur. Qulpu rezindir. Dəbərmir belə. Qalın rezində qırılma ehtimalı yoxdur. Qapağı belə açılır. Buradan da fiksasiyası yaxşıdır. Mən içinə nə qədər kosmetika yığmışam, elə yenə də yer qalıb. Üstəlik qapağı da örtüləndə əzilməyəcək kosmetikalar. Mənim çox xoşuma gəldi. Bu qədər, hələlik.